Son vaxtlar Bakıda taksilər çoxalıb. Taksi sürücüləri deyir ki, son bir ildə artım özəlliklə hiss olunur. Ənənəvi taksilərdən, yəni yol kənarında dayanıb müştəri yolu gözləyənlərdən başqa yeni xidmət də yaradılıb. Müxtəlif nömrələrlə əlaqə saxlayıb taksini olduğunuz yerə sifariş etmək olar. Ramin Manaflı 5 ayda taksi sürür. O, orta məktəbdə idman müəllimi işləyir. İşdən sonra isə keçir sükan arxasına. Səhər tezdən yəni məktəb başladığı vaxtdan 8-də yəni dərs başlayır. O vaxtdan yəni günün ikinci yarısına qədər, gün ortaya qədər yəni məktəbdə oluram. Günün ikinci yarısından da sonra gəlirəm taksi fəaliyyəti. Hardasa 4-5 saat çalışıram. İndi Allah nə pay yetirirsə, nə qismətim var onu. Yəni heç kəsə möhtac olmuram. Yəni adi ən azından uşaqlara evə nəsə bir, nə bilim, piçenik deyə, ya pampers deyə, yəni nəsə ala bilirəm. Dünya bazarında neftin ucuzlaşmasından sonra bəzi ölkələrdə iqtisadi böhran yaşanır. İqtisadiyyatı neftdən asılı olan Azərbaycanda ötən il manat 2 dəfə devalvasiya uğradı və 1 ildə 2 dəfə dəyər itirdi. İş yerləri ixtisar olundu, idxal məhsullarının qiyməti bağlandı. Gündəlik dolanışığını qarşılaya bilməyən ailələr əlavə gəlir yerləri axtarmağa başlayıb. Belələrindən biridir Ramin Manaflı. Deyir ki, onun kimi əlavə gəlir yerini taksidə görənlər az deyil. Yəni, şəhərdə də taksilər çoxalıb, çoxsu dövlət işindən, özəl işlərdən yəni azad olunublar. O baxımdan da ki, azad olunandan sonra indi kimin qapısında maşın varsa, yəni, o üzrən də ki, yəni, taksi fəaliyyətini davam etdirirlər ki, yəni, ailələrinə bir çörü aparsınlar, yəni dolanışıqları olsun. Rəsmi statistikaya görə 2015-ci ildə Azərbaycanda 40 min iş yeri bağlanıb. Ötən il muzlu işçilərin sayı 1 milyon 500 min nəfər olub, 100 min yeni iş yeri yaradıldığı deyilir.